Hamid ibn Müslüm bir de Huli. Bunların ikisini çağırdı. Huli özü o Zoğnanın adamlarından idi. Küfenin adamlarından idi. Ömer Səd Hazretin yaralı başını verdi. Dedi siz qabaqda bu başı aparın İbn Ziyada. Onlar bugün çıxdılar gün ortadan sonra Hazretin mübarək başı ayrılandan sonra verdiler bu iki nəfərə. Dediler siz bunları aparın sabahları Küfədə aparın verin İbn Ziyada. Xulinin evi hardaydı? Bir ağaç kalırdı Kufiye, Huli yetişti evine. Fikirləşdi ki, da gecə ilə getməyim. Gecəni qalım öz evimdə, ondan sonra sabahları duraram, apararam. Amma yoldaşına hesab demir. Tüm bilirdi ki, yoldaşına desə, o müvafiqət eləməyəcək. Yoldaşı Əhl-i Beyti sevən bir insanıdır. Gətirdi, fikirləşdi, keçdi mətbəxtə, təndir vardı, təndiri açdı, yaralı başı bir qutunun içərisində qoydu təndirin içinə. Ağzını qoydu ki, heç kim bilməsin. Deyir, gecə yarısı Xulinin yoldaşı durub ayağa. Hiss elir ki, elə bil ki, mətbəxtdən nur qalxır görə. Gəldi, baxdı, gördü, yox, başqa cürədir vəziyyət. Hər şeyi başa düşdü, hər şeyi bildi. Gəldi öz etirazını bildirdi. Ölənəcən dedi day, sənlə bir otaqda oturmaram. Xuliyə dedi. Keçdi gəldi mətbəxtə. Baxır nur dirənir göyə. Oturdu ağlayır, onda gördü ki mən də öyrəm ağlayan. Ağlayanlar var burada. Elə bil ki, təndirin içində yaralı başı qoyublar, amma onun ətrafında, mətbəxtdə xanımlar oturub, Zəhranın, Hüseynin vay səsi gəlir orada. Necə oxşayar bugün Zəhra? Necə oxşayar Zəhra büyünləri? Olur. Dedi bədəndəki çox yar və anım qurban. Yanan ürəkdəki ox yar və anım qurban bala. Kənar nəhridə sərdar və anon qurban oğul əbadə dildar və əbadə yar əli dildar və anon qurban ay bala yaşınayə Sitem oxuyla gülü pər pərə anon qurban
Boğazı parçalanan Əsğər'e anon qurban ay bala. Əli balam layla. Mədar gəmdəki ulduzlara anon qurban. Gözü yolunda qalan qızlara anon qurban. Rüqəyyə doxdərə şirin ləbə anon qurban. Əsiri eşqin olan Zeynəbə anon qurban ay bala. Yaralı ayağa oğul, oğul, oğul. Dodağın quruyan pəndinə nənən qurban bala. Ürəyin qırılan bəndinə nənən qurban. Məclisimizin xətmidir, eybi yoxdur bir cümlədə, xanım Zəhranın öz barəsində deyim sizə. O deyirdi ki, ürəyin qırılan bəndinə anan qurban. Sən fikir eləyirsən ki, İmam Hüseyn ağa da ona bir söz deyər axı, o da cavab verər, hə? O da cavab verildi. Dedi ana o sen dolanan yollara balon qurban. Ana o sen dolanan yollara balon qurban. O qəmçi dəyən qollara balon qurban. Nə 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 ya Zəhra, ya Zəhra. İmam-ı Sadiq əleyhissəlamdan sual elədilər, ağa, əgər o adam ki Zəhranın balasıdır, onun haqqı var Zəhranı çağıranda ana çağıra. Ağa buyurdu, hər kəsin ürəyində Zəhranın eşqi var, onun haqqı var çağıranda deyə nənə ya Zəhra, ya Zəhra. Günləri su azad oldu. Bugün, günortadan sonra xanım Zeynəb uşaqların hamısın xeymələr yanandan sonra hamısın bir dənə yarısı yanmış xeymənin içində hamısın cəm elədi. Ondan sonra gördü uşaqların ikisi yoxdur. Bacısı Gülsuma dedi ki, dur baxaq. Durdular, gəldilər, baxa-baxa, gördülər bir tikanlıq, böyük tikanlığın dibində bu uşaqların ikisi də qol boyun can veriblər. Ömər Sədə xəbər getdi. Dedi, evi dağılan, bu nə vəziyyətdir sən eləyirsən? Ömər Səd icazə verdi ki, suyu azad edin. Siz bir an təsəvvür edin. Onlar iki gün susuz şəhid olublar. Su gələndən sonra xeymiyə onların hansı suya yaxın gedər? Xeymələrə su gələndən sonra yazırlar, elə bil ki, qiyamət qopdu xeymələrdə. Su qoydular rubabın qabağına. Gör Əsğər anası su içər büyük. Hamısı ağlaşdı, su qaytardılar.
Ali. Bu gece sütüm de var, suum da var ama Ali bala sen hardasan bu gece, ay bala Ali balam layla ya ya ya. İlahi sen yand veriyem bu gece, Rübabin əsgər vay naləsinə, münacatün ləzzətin bizə dadızdırmamış, bizi dünyadan aparma. Allah tövfiq taat, bu'd məsiyyət hamımıza inayət elə. Pərverdigara bu məhərrəmi axir məhərrəmimiz qərar vermə. Bu məhərrəmin feyzindən bizi bi nəsib eləmə. Allah xəstələrimizə, xüsusən nəzərdə olan xəstələrə şəfa inayət elə.